Moskvada görkəmli oftalmoloq alim Akademik Zərfər Əliyevanın da 100 illik yubileyinə həsr olunan tədbir təşkil edilib. Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyi və Azərbaycanın bu ölkədəki səfirliyinin keçirdiyi tədbirdə diplomatik korpus, ictimaiyyət və diaspor nümayəndələri, Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin fəalları və Moskvada təhsil alan Azərbaycanlı tələbələr iştirak ediblər. Səfir Polat Bülbüloğlu Akademik Zərfər Əliyevanın zəngin və işıqlı ömür yolundan Azərbaycanda oftalmologiyanın inkişafına verdiği töhfələrdən söhbət açıb. Tədbir Azərbaycanın xalq artisti Mənsum İbrahimovan və Qaya qrupunun çıxışları ilə davam edib.